Herkese salam. Bugün biz DM test toplusundan kaldığımız yerden devam edeceğiz. Sadece o sesinden sual olduğuna göre Günel ile Kibar oyuna razılaştık ki 1.40 ben çekirəm, 41.80'i o çekir. Ve iki ayrı müəllimin şerhinde görmüş olacaksınız. İki video iki kanalda da olacak Allah'ın izniyle. Onun belə demək mümkünse YouTube kanalını gidip izleyebilirsiniz. Mesela axtarışda Günel Ele Kibar var. 58-28 yazsa çıxacaq kanal. Və vaxt itirmədən keçək. Yəni inşallah ki yaxşı olar və davamlı olar. Başqa bir layihələrdə də görüşərik. Məsələ budur ki, bir konfrans zalında qonaqların əyləşməsi üçün 180 stul mövcuddur. İndi sizə bir dənə belə bir nümunə verim ki, bizdə kodlaşdırmada hər zaman belə bir yaxınlaşma var. Müxtəlif vəziyyətlərə baxırıq. Müxtəlif vəziyyət, vəziyyət. Bizdə say deməkdir. Yəni 180 stul deyəndə eyni stul 40 dəfə saymayıblar da. Ya da 180 dəfə eyni stul sayılmıyor. Əslində bir stul var məsələsi deyil. 180 stul, 180 ayrı stul. 180 müxtəlif stul deməkdir. Düzdür. Yəni və burada belə bir siz düstur işləyəcəksiniz. Say bərabərdir. Minimum 2 üstündə n. Bu n sizdə bit deməkdir. Ki çatdıra bildim. 180-i yazanda bu da 180 sizin sayınızdır. Müxtəlifdir da bunlar. Və deyir ki n az neçə? Burada minimumun var və buradan neçə bit avtomatik, yəni bu düstur işlənəcək. Bu işlənməlidir də. Gətirib burada 256 olduğunu görəcəksiniz. 2-nin hansı qüvvəti 180-dən böyükdür? 256 və sonrası. Bizdə bu 256 lazımdır. Bu da bizdə 8 bit çıxardacaq. Düzdür, A variantını. Növbətə davam edirik. 120 müxtəlif rəngi kodlaşdırmaq üçün. Yenə də müxtəlif sözünə görə bu sizdə saydı. Saya göre götürüp bunu belə yazsaydınız, minimum 2 üstünde n, götürüp bu aralığa falan salmağa ihtiyacı yok. Buradan görürsünüz ki 256 eləyir bu, buradan da eləyir yenə 8 bit. Cavablarda olmadığına göre bir dənə, burada görmürəm değil mi? Bir dənə əlavə bir çevirmə öyrənirsiniz ki 8 bit aslında 1 byte deməkdir. Ona göre həm də 1 byte 8 bit deməkdir. Geri çevrilməsi də ödənir. Elektrik siqnallarını rəqəmsal şəklə çevirən qurğu necə adlanır? Məncə bu dərslikdə biraz qabaqlarda bir yerlərdədir. Mənə elə gəlir. Çünki elektrik cərəyanlar... Sizə bu belə bir şey göstərim. Var fikirləşin ki, məndə evdə kompüter var. Kompüterdir. Burada məndə telefon xətti var. Yəni telefon qurğusu var ya telefon xətti var. Fərq eləmir. Burada o biri telefon qurğusu var. Burada da o biri kompüter var. Tamam mı? Məndən çıxır. Burada gəlir bura. Buradan da bura gəlir. Tamam mı? Buradakı bizdə olur modulyasiya, burada demodulyasiya, modulyasiya, bu buradakı. Məndə burada kompüterdə bir sikər şey rəqəmsaldır, rəqəmsal. Burada gedəndə, burada gedəndə, modulyasiya da modulyasiya hissəsində, bu da elektrik cərəyanıdır. Bu elektrik cərəyanıdır, buradan gəlir bu elektrik cərəyanıdır da hələ də. Bura gələndə təzdən bu kompüterdə rəqəmsal. Deməli, bizdə bax bu hissədə modulyasiya yoxdur, yəni rəqəmsaldan yox, tərsi hissəsi lazım, yəni demodulyasiya lazımdır. Demodulyasiya qurğusuna da deyilir analog, analog, düz yazım, analog rəqəmsal çevirici. Bu da Y variantı eləyir və bu rəqəmsal yerinə sizdə diskret sözü də yazılmış ola bilər, nə görsədə, ya da digital sözü də yazılmış ola bilər, orada bir fərq yoxdur. Elektrik siqnalları, elektrik siqnalları analogdur, bunu unutmayın, analog. Və köhnə kompüterlər var idi ki, köhnə dediyim mənim atamdan yaşda böyüklərdir, yəni o dərəcədə. Orada analog kompüterlər işlənilirdi, kardiyoqrama kimi işləyirdilər. Yəni düşünün ki, kompüterin ekranına baxırız, belə bir xəttlər gedirdi oradan. Analiz edirdilər ki, məsələn, indi də seismoloji stansiyalarda və s. proqramlar var ki, o tipdə bir görüntü var ekranda. Belə, məncə çətin deyil. Yəni bu, qalanına baxsaz, qalanına baxsaz. Yəni bu, onsuz analogdur. Elektrik siqnalı, unutmayın onu. Bizdə var rəqəmsal, onsuz da rəqəmsal çevirici hissəsini müəyyən qədər başa düşürük. Şua deyil. Rəqəmsal deyil elektrik cərəyanı. Bir dənə bu qalır. Bir dənə bu qalır. Başqa bir şey yoxdur. Bir dənə modulyasiyada problem yaşaya bilərsiniz. Modulyasiya bunun tərsidir. Bir dənə nə cürsə də yazılsaydı ki, sizdə rəqəmsaldan elektrikə, onda həm modulyasiyadır. Yəni modulyasiya, prosesin özü modulyasiya prosesidir daha doğrusu. Burada bizdə var ki, simvoldan ibarət informasiya həcmi budur. Bizdə, belə deyim də, sizə tənasübdən də eləyə bilərsiniz. Sizdə bir simvolun bu dəqiqə neçə olduğunu bilmirsiniz, düzdür. Bir simvola deyək ki, n bitdir sizin üçün, xəbəriniz yoxdur.
Ve sizde 2048, bunu da hatta 211 de yaza bilərik. Simvol. Gətirib çıxardır ki sizde 213 biter. Ya da bunu başka cür de deyil. Anonsu da bu düz mütənasib asılıqdan vurub açacağız deyini şey çıxacaq. Bir simvolun informasiya miqdarı mətnin simvol sayına vurulur. Bu dəqiqə sizde 2048 simvolu vuracaqsınız. Bir simvolun informasiya miqdarını bilmədiyinizə görə n biter. O da beraber eləyəcək 213 bit. Və yaxud da 211-dir. Bundan bu gedəndən sonra n bərabərdir 202, o da bərabərdir 4 bit eləyir. Cavabı qaçmırıq hələ. Deyir ki, informasiyanın kodlaşdırıldığı əlifbanın gücünü tapın. Bax, burada sualın artıq səhvliyi üzə çıxır. Nəyə görə? Sizə sadə bir dənə nümunə verim. Bu nümunə aidiyyatı yoxdur bu suala. Tamam mı? Bu qıraq bir nümunədir. İnternetdə bizim işlədiyimiz palitralardan biri var ki, təhlükəsiz rənglər palitrası, RGB palitralardır. Amma True Color'da deyil. Hər birinə 6 dənə, yəni belə seçimlə 216 müxtəlif rəng yaratmaq olur ki, bu da 216 dənə müxtəlif rəngi. O say sisteminə vursanız görərsiniz ki, 8 bit, yəni say kiçik bərabərdir. Bizdə minimum 2 üstündə n-dən götürsəz, n-in 8 bit olduğunu görəcəksiniz. Və bizim 256 rəngli, deyək ki, extern palitramız var ki, Linux-da terminallarda, TTI-larda və s. işlənilir. Yəni, bunlarda işlənilən rənglər, məncə 256, yəni extern colors yazsaz, çıxacaq onsuda. Bu gələcək sizdə, bu da 8 bitdir. Problem budur. Mənə əgər desə ki, məsələn, mənə desə ki, 16 bit, belə deyək ki, məsələn, deyək ki, 2 dənə orada piksel var, yəni bu pikselin hesablanır da bizdə. Ya da ki, başqa bir nümunə də vermək olardı, amma buradan gəlir də. Bir, 2 pikselinin informasiya miqdarı, yəni rənglərini orada əlavə olunub da, 2 pikselinin informasiya miqdarı 16 bit olan bir sistem bilinirsə, məsəl üçün bir təsvirin informasiya miqdarına söhbət gedir, bir təsvir bilinirsə, buradan eyni siz tapasınız ki, 8 bitdir. Və sizdən soruşsa ki, bu təsvirdəki palitradakı rənglərin maksimal sayı. Əgər o təsvir sizdə təhlükəsiz rənglər palitrasındadırsa, necə ola bilər 216-dan artıq o palitrada rəngi olsun? Mümkündür sizcə? Ya da nümunəni buradan başqa cür verin. Fikirləşin ki, ingilis əlifbasında bir mətn yazılıb, deyə W-də işlənib hətta. Bir də Azərbaycan əlifbasında, məsələn, Ü var da, bizdə klaviaturada QWERTY yazılır, məsələn, buradadır. İkisi də 5 bitdir. Tamam mı? Yəni W ilə bir dənə mətn yazılıb, amma mətni biz görmürük. Sadəcə simvol sayı verilib bizə. Deyilir ki, məsələn 40 bit informasiya miqdarı olan 8 simvolu bir mətn var. Bura gətirəcəm söhbəti. Mətn var. Buradan tapırıq ki, n bit bərabərdir bizdə 5-ə, o da yəni n bərabərdir 5 bit deyək də. Mətn var. Və buradakı əlifbanın gücünü tapın. İngilis əlifbasında yazılıbsa bu. Əlifbasının gücü o deməkdir. Yəni, əlifbanın gücünü buradan qeyd edək. Əlifbanın gücü. Əlifbanın gücü. Əlifbadakı maksimal simvol sayı. Əlifbadakı maksimal simvol sayı. Simvol sayı. İstəsək də, istəməsək də, bu əlifbanın gücü 26 qalacaq. İngilis əlifbasının 26-dan sonra simvolu yoxdur. Sırf 5 bitə görə mən niyə küsdür ən maksimum ədədi götürürəm? Təbii ki, mən bu suala baxsam, əslindən qalın siz, məsələn, bu hissə bizdə artıqdır. Gələk bura. Yəni, bu 4 bit tapılıb. 4 bitlə əslində sizin, yəni hər hansı bir n bitlə, n biti tələb eləyən babudur. 2 üstündə n çıxılmış 1, üstə gəl 1, 2 üstündə n. Bu parçadakı ixtiyari bir say minimal n bit tələb edir. N bitdən ora qoyanda 9 və 16 arasındakı ixtiyari saydır. Burada da bir dənə C uyğun gəlir. Bu sualı hələ ki, əgər burada yazılsaydı ki, kodlaşdırıldığı əlifbanın gücü aşağıdakılardan hansı ola bilər olsaydı, sual yenə də bitər düzələrdi. Tamam mı? Amma bu vəziyyətdə bu şərt, bu hissə bu arada ola bilsin, görünmür. Buranı görünmürsə, yəni belə bir şəkildə, çünki bu haradasa buralarda da, yəni yazmışam ki, burada W hərfi var. Yəni görünmürsə, orada 26 ingilis hərfi olsa bunu yazmışam orada. Yəni tində yuxarıda belə 26 dənə rəng üçün də 5 bit lazımdır. O da yəni ingilis əlifbasında fikirləşək ki, V işləmiş mətndir.
Tamam. De, bu hissə nəzərə almadım ki, mən də buradan yuxarı videoya düşmüşüm. Ne qayıdaq suallara. Bu arada kiməsə elə gələr ki, bu deyinməyə vəsait eləyir. 5 dənə video götürüb, 5 dənə suala çatmayıb, 10 dəqiqə vaxt sərf eləyib. İnanın, yəni şuurlu sürətli işləyə deyə deyirəm. Hamı zombi kimi eyni sistemlə geçsə inkişaf olmayacaq. Doğrudan deyirəm. Ən azı bu ilahlarla vəsait olaraq, yəni özü inkişaf elətdir deməklə deyil. Bir adam fərqində olmalı ki, inkişaf eləsində. Bura gələ, qrafik təsvirin hər bir rəngi 32 bitlə kodlaşdırılmışdır. Hər bir rəngi, yəni burada bizdə rəng dərinliyi 32 bitdir demək istəyir. Ola bilər ki, CMYK olsun, ola bilər olmasın. Bunu dəqiq deyə bilməyəcəyik biz. Adı çəkilməyib. İndi deyir ki, mümkün elə maksimal sayı nə qədər ola bilər yazmalıdır. Olar yox. 32 bitlə siz 2 üstü 31, yəni bundan bir çıxdı. Üstə gəlmiş 1 və 2 üstü 32 parçasındakı ixtiyari sayı götürürsəz, yenə 32 bit tələb eləyəcək. Fikri çatdıra bilirəm. İndi keçək bura. Hansı ki belə bir sual olsaydı, məsələn sizə deyir ki, 7 simvolu orada birinci suallardan gələndə baxın da, götürüb bit miqdarını hesablayanda görürsünüz birbaşa 2-nin qüvvətinə gəlməyib, amma bit çıxarda bilirik biz burada. Yəni bax məsələn bax bunu götürün. 220 müxtəlif rəngi kodlaşdırmaq. Ya da bax burada deyir ki stul var. Mən buradan tapsaydım 8 bit. 8 bitim varsa maksimal mənim stul sayım nə qədərdir? Fakt 180 simvol var. 180 stul var. Sən orada necə 256 stul çıxardasan? Fakt 180'dir o. İndi buna baxaq. 128 simvol əlifbada yazılmış. Burada minimal söz olmalıydı. Yenə də deyirəm. Bu çünki bizdə saydı. 128 kiçik bərabərdir. Minimal 2 üstlərindən. Tapasız ki bu 7'dir. Yəni 7 bit daha doğrusu. Buradan da götürür ki həcmi 350 bitdirsə. Avtomatik buradan görürsünüz ki K olmuş 7 bit. Sizdə bərabərdir 350 bitdirsə. Bu arada mən düstur əzbərləmirəm. Sadəcə məntiqini bilirəm ki. Yəni o ayrıca tənasübdə və s. də yazanda. Hansı formada getmək bizdən asılı olmayacaq? Bir dənə məntiqi düşünün. Bir simvol nə qədər tutursa, bir simvol. Sizin avtomatik olaraq hər bir simvolun eyni qədər tutduğuna görə simvol sayını bir simvolun o tutduğu yerə vurmalısınız da. Ki ümumini tapasız. K onda sizdə 50 olacaq. Burada da yenə minimal sözü yazmalı idi ki, əlifbanın hesablanmağında 10 bitə gəlib çıxır 1024, yəni 210'da. Oradan da deməli, bizdə deyir ki, nə qədər olar? 50 vurulmuş 10 bit, o da bərabərdir. Yəni, əgər 7 bitlik sistemdə yox, 10 bitlik sistemdə yazılmış olsaydı, o zaman 500 bit olmuş olardı. Yəni, 50 dənə simvolun tutduğu informasiya miqdarı. Belə deyim, informasiya həcmi. Aydındır. Çətin deyirlər. İndi bura baxırıq. 128 simvolu əlifba ilə kodlaşdırılmış. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11. 11 simvol var. Bu qədər əlifba bizdə bayaq da dedik ki, 7 bitdən çıxır. Artıq onu özünüz hesablaya bilərsiniz. 7 bitə vuranda buradan 77 bit edir. Buradan sonra bayta çevrilməyəcək, yəni tam bayta. Ona görə birbaşa sizə variantını göstərə bilərsiniz. Kompüter qrafikasının tətbiq sahəsi deyil. Elmi qrafika, virtual reallıq var. Təcrübə qrafika yox, amma təcrübə model görmüşəm mən. Məsələn, maşınların ya da binanın yoxlanışı üçündür ki, yəni durub binanı tikib təzə onu yoxlamaqdansa, məsələn, qardır, borandır, nə bilim nədir, maketlərdə yoxlamağı daha üstün tutulur, daha ucuz başa gəlir məncəmdə. Yəqin ki, ucuz başa gəlir deyirlər. İşgüzar qrafika var, konstruktor qrafika var, onsuz da budur, yəni başqa uyğun gələsi variant da yoxdur. Bunlarda nəsə problem çıxsa, onsuz da testin arxasında cavablar var. Götürüb orayla da birinci tutuşdurum. Ola bilər testin arxasında səhv olsun, ola bilər mən səhv olum, o ayrı bir mövzudur. Amma yəni tutuşdurun, nəsə konflikt çıxsa, kommenta yazın, oradan cavablayacağıq biz şərh kimi, yazın cavablayacağıq. Vektor qrafikasına aid proqramları müəyyən edin. Vektordur bu. Paint olanlar 100% yadda saxlayın. Raster olacaq sizdə. Bir də burada Adobe Photoshop var. Sonra orada Suite Office Image də var. Bir də GIMP-də var. Bir də S Office deyirəm. Uşaqlar rahat yadda saxlayır orada. S Office görəndə götürün deyirəm onu. GIMP-də budur. Bunlar raster olur. Qalan hamısı sizdə bu tiplərdir. Gələcək vektora. Məsələn, Illustrator bizdə vektordur. Inkscape'dir, Illustrator'dır, sonra CorelDRAW'dır vs. Bunlar alternatifdir birbirlerine. Bir hansı grafik redaktorlara ait değil. Grafik redaktor değil, yani raster vektör soruşmur. Scansel vektördür, səhvəmsə GNU proyektindir, yani pulsuzdur. Freehand, gah Adobe yazırlar, gah yazmırlar, artıq dayandırılmış layihədir. Səhvəmsə iki ölçülü vektördür. Paint bizdə yenə deyirəm, rasterdir. Bu verilənlər bazasının idarə edilməsi sistemləridir, Oracle database gedir. Raster
Raster bir. Avtomatik bunu götürürüm. Bir de yani, yeni diyorum. Star Office'i süt neydi? Star Office'imiz gelecek bizde. Bunlar bizde olur böyle. Çetin değil yani. İki variant arasında uzak başa kalacağız. 1-3'ü götürende. Burada 5'te Adobe Flash'ın 100% vektör olduğunu bilirsiniz. Inkscape'i vektör bilirsiniz. Cancel vektör bilirsiniz. Söhbet kurtarır orada. Bu da keçi. ASCII standartıyla. Burada size bir tane numune diyeyim. ASCII bunun Wikipedia'sına da baksanız uzatmayacağım. Normal ASCII 7 bit aslında. Azerbaycan kitablarında X'ten ASCII götürürler. Hatta Wikipedia'da da yazıblar ki səhv olarak dünyanın çox yerinde ASCII deyəndə 8 bit deyirlər. Aslında 8 değil. 7 bitti. Dünyanın çox yerində ama belə deyək ki bizdə də extended versiya kimi götürüblər. Hətta cədvəl nümunəsi qoyublar ASCII-dən. ASCII-dəki cədvəl nümunəsi belə bizdən içəyə gəlib çıxır. Ona baxsanız 120 0127-dədir, yəni 7 bitləndir. Və 8 bitdi, o da 1 baytdır, belə deyək. Burayla da sizin kodlaya biləcəyiniz maksimal vəziyyət 256-dır. 256 maksimal vəziyyətdir. Yəni 200 denen. Çünki bu əlifba doğrudan var deyək 256-da. Mən bayaq deyirdim ki, bu aralıqda 255 də ola bilər falan mənası deyil. Bu əlifba dolmuş bir əlifbadır. Bu əlifbada doğrudan 256-da. Yəni ən çoxu neçə simvol kodlana bilər yazılıb. Yəni sadəcə yazsaydı ki, ASCII standartında bu donsda extended variantı götürürlər. Neçə simvol var? Yenə 256 deyəcəyiz. Bu ingilis əlifbasında neçə simvol var sözü kimi bir şeydir. 256 C variantı çıxır. Unicode bizde 2 byte 16 bitten kodlamadı. Bu arada bir tane şey size qeyd edeyim. Aslında kompüterde siz ya ANSI sistemde işliyorsunuz, ANSI'de ya da UTF-8'de işliyorsunuz. UTF-8 ne cür işliyor? Simvol eğer ki ANSI simvoludursa götür onu 1 byte'la. Yo, ANSI simvolu değilse onu Unicode'da bakır. Unicode'un da eğer ki smiley'lerde 3 byte'lı ve 4 byte'lı versiyaları da var. O da ona karşılık verir. Yani 2 bayta tapadırsa, 3 bayta, 3 bayta tapadırsa 4 bayta geçir. Ama bizim ədəbiyyatlarda nəzərə alınan budur ki, sanki stabil hamısı 2 baytdan kodlaşdırılır ve bitir. 1, 2, 3, 4, 5, 6, 7. 7 tane simvol var. 2 bayta vurursunuz, 14 bayt eləyir. Cavablarda yoxdur. Götürüb 8'e vurmaq lazımdır ki, buradan bitə çevirirsiniz. Axırı 2 ile kurtaran cavabı axtarırsınız. Biri varsa, C variantı kurtarır. Məsələ burasında ki, niyə belə elədi? Yəni 16-nı da 7-yə vurmuş ola bilərdiniz. Yəni daxil 2 ilə qutaracaqdı. Yəni bir simvolu 16 bit yer tutur da. Yəni 7 simvolu nə qədər tutacaq? Burdan 14 baytı tapdınız. 1 bayt, 1 bayt. 8 bitdirsə 14 bayt neçə bit eləyir? Yəni 14-ü vuracaqsa 8-ə o məntiqlə işləyir. Bu da o məntiqləndir. ASCII-də 1 bayt prinsipi ilə gedir. Simvol sayını vuracaqsınız 1 baytda. Unicode-da 2 baytla işləyir. Yəni bunların yazdığı sualların məntiqi izahı belədir. Bu arada kompüterdən, məsələn siz simvol yazanda istər-istəməz hansı düymələrə vurmalısınız? Enter-dir, backspace-dir, delete-dir, nə bilim nədir? O silən düymələr yox, yazan düymələrdən, yəni yeni sətrə keç, boşluq və s. onların hamısı bizdə sayılır. Fikir çatdıra bilirəm. İndi bura baxsaz, bura baxsaz. Neçə dənə simvol var? Birinci onu tapacaq ki, çünki ASCII-dəki baytı istəyir hətta. Byte istəyir deyə, onsuz da bu K qədər simvol varsa, mən onu 1 byte'a vuracağım, yine K byte eləyəcək. Deyir, K'nı tapım, qutarsın. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14. 14 byte, yəni səhv saymış olsaydım, bu iki boşluğu saymamış variantda gələcək deyərdim ki, 12'ye ya da 13'ye gedə bilərdi. Ola bilərdi ki, elə bir şeylər de olsun. Siz həmişə boşluqların belə biraz altından xətt çəkin falan ki, fərqində olun ki, orada nəsə var, insanın başı qarışır. 224 sayda müxtəlif rənglə kodlaşdırılmış qrafik təsirin hər bir pikselinə ayrılan bit miqdarını tapın. Bu, onsuz da başdan deyə bilmərəm ki, müxtəlif rəngdədir, yazıb deyə bu RGB-dədir, başdan deyə bilmərəm. Yəni, Trukala RGB-də 24 bitlə kodlaşdırmadır, 224 rəng var, tam dolmuş variantlardır. Ayrılan, yəni bu RGB yazmayı baxı bura. Bu, hər hansı bir şeydir ki, 224 sayda müxtəlif rənglə kodlaşdırılmış qrafik təsirin bir pikselin ayrılan bitlərin miqdarını tapın. Amma yenə də buradan, yəni belə götürsəyiz ki, sayı tapacaqdınız, məsələn, sayı verir. Buradan ayrılan bitlərin miqdar, minimal miqdarı yazmalıyıq. Birbaşa minimal miqdarı sözü yazmalıydı ki, orada mən 24 bit olduğunu deyə bilim. Minimal sözü çox dəyərli bir sözdür. Çünki bu 32 sözünü verir, bu 32-ni veriblər deyə. Belə bir dənə şey fikirləşin.
Evdən çıxmışsınız, 50 manatlıq özünüzə ayaqqabı almaq istəyirsiniz. Amma evdən çıxanda 128 manat da götürə bilərsiniz, 64 yerinə düzdür, o da elədir. Ya da 64 manatlıq ayaqqabı almaq istəyirsiniz, amma 128 manat da götürmüş ola bilərdiniz də evdən. Fikir çatdıra bilirəm. 1 piksel ayrılan bitlərin miqdarı aşağıdakilərdən hansı ola bilər yazmalıydı. Əgər o minimal sözünü qeyd eləməyibsə. Amma burada məsələn minimal sözünü qeyd eləməyib deyə bu da yəni açıq bir cavaba gedə bilər. Niyə də olmaz? 32 bit pikselə yer ayırmışamsa 224 sayda mən rəng kodlaşdıra bilmərəm ki. Yəni siz evdən deyək ki 1024 manat pul götürmüsünüzsə 64 manatlıq nəsə ala bilməzsinizmi? Həmin söhbətə dönün. Kod uzunluğu 3 elementdən ibarət olan bu o deməkdir ki 3 dənə yer ayrılıb. Tamam mı? Elementlərin hər biri iki müxtəlif vəziyyətdədir. Bu bit söhbətindəki kimidir. 1 və ya 0 deyə ya da hansı iki vəziyyət olsun fərq eləmir. Bunların hər biri iki müxtəlif vəziyyətdədirsə, bura doldursun ki, iki dənə müxtəlif vəziyyətdədir hər biri. Tamam mı? Və müxtəlif vəziyyət deyil, təkrarlı təkrar söhbət eləmir bu onsuda. Bunları vuracaqsınız bir-birinə 2 üstü 3, o da bərabər 8. Ən çoxu, maksimum, bu qədər kodlaşdırıla bilər. Bunun gəldiyi yer, yəni ikisindən birini seçməyin. İki müxtəlif vəziyyətdən biri olacaq burada. Burada da iki müxtəlif vəziyyətdən biri olacaq. Kombinasiyonu hesablayanda siz 1 faktorial vurulmuş 1 faktorial oradan 2, yəni 1 vur 2-dən 2 qalır. Ona görə bu belə gelir. Həmçinin bizdə belə bir dənə qayda var. Kombinasiyon K-dan 1-ə hər zaman K-ya bərabərdir. Yəni uzatmadan da yazmaq olar. Buranı başa düşdük. Məncə çətin bir nüans yoxdur. İndi keçirik 17-ci suala. Kod uzunluğu 3-dürsə də bu. Məsələn, bu sualı mən bəyənirəm. O biri bitə oxşuyur. Amma bu biraz fərqli yanaşma tələb edir ki. 5-5-5-dən, yenə 5-3-dən 125. Eyni məntiqdir. 5 dənədən birini seçdim. 5 dənədən birini seçdim. 5 dənədən birini seçdim. Təkrarsız sözü işlətməyib. Nə cürsə də təkrarsız olsaydı, onda olar. 5-dən birini seçdimsə, seçdiyimi təkrarlaya bilmərəm deyə. Geriyə qalan, yəni 4-dən biri, geriyə qalan 3-dən biri elə bir sistem olardı. Məsələn, burada yazıb qarışdırmayın beynimizi. Məsələn, belə deyək də. Fikirləşin ki, deyək ki, 5 simvollu əlifba ilə 3 simvollu hərf, yəni simvol təkrarı olmayan, simvol təkrarı olmayan neçə söz, yəni belə deyək də birləşmə yazmaq olar. Yəni neçə vəziyyət qurmaq olar yazaq. Neçə müxtəlif xəttim oxumursa sözlə deyirəm onsuda. Vəziyyət qurmaq olar. Vəziyyət qurmaq olar. Bir də sizə qəribə gələr ki, niyə mənim xəttim belə çıxır? Vərəqdə belə yazmıram. Doğrudan burada yazıram. Biraz lag var, yəni orada gec görünür. Avtomatik olaraq mənim beynimdə gedəndən oradakı üst-üstə düşmür. Deməli, siz burada 3 dənə yer ayırırsınız. Baxın, 5 dənə simvolu əlifba götürün. A, B, S, D, Y. 5-dən birini götürə bilərsiniz də, düzdür. Sonra biz təkrarsız vəziyyətə görə, yəni indi götürdüyümü götürə bilməm deyə, geridə qalandan götürməliyim. Hansının istəyirsiniz üstündən xətt çəkə bilərsiniz başdan gedir. 4-dən birini götürə bilərim. Və indi götürdüyümü təkrarsız vəziyyətə görə bu vəziyyətdə olacaq. 5, 4, 3-dən avtomatik 20, 60 eləyir bu. 60 dənə belə vəziyyət qurmaq olur müxtəlif. Amma sizdə bu simvol təkrarı sözü olmasaydı, onda simvol təkrarı yoxdursa, yəni yenidən götürəm də. A, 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 B, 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 S, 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 bunlar daxil olmaqla eləyəcəkdir 125. Deməli, 65 dənə vəziyyətdə simvol təkrarı var. Məsələn, A, A, B ola bilər. A, B, A, B, A ola bilər. Nəsə belə bir şeylərdə. 65 dənə də elə vəziyyətiniz varmış sənin. Çünki bunlar ya 60-dan 125-ə tamamlanmışsa, deməli 65 dənəsi də eləymişdən. Buradan keçdik 18-ci suala. Rəng dərinliyi 3 bit olarsa, rəng dərinliyi onsuz da bit deməkdir bizdə. Paytadakı rənglərin maksimal sayı neçə ola bilər yazmalıydı buradan. Çünki 3 biti tələb edən palitralar bizdə, deməli 5-dən başlayır 8. 5-8 rəng, yəni palitrasında 5 rəng olan sistem 3 bit tələb edir. Paytasında 8 rəng olan sistem 3 bit tələb edir. Problem bu aralıqda, yəni parçadan 2 dənə element var burada. Bu da səhv çıxır. Və o 32 olan sual var idi, o yuxarıda.
Burada da eyni şeydir. Yani 32 bitten de bunu kodlayaram. 32 bitten de bunu kodlayaram. 24 bitten de kodlayaram. Burada da eyni bir söhbət. 6 tane olmuş olsaydı o paletada maksimum olsa 6 tane renk var da. Bu konkret sistemdir. Bir siz mesela nedir? Sizde bitten versiya çıxartmırıq. Versiya sayına göre bit çıxır. Aydınlığı ne demek istedim? Yani bu təhlükəsiz dəqiqə paletasında 216 renk var deyə 8 bit onu. Yani 8 bit tələb olunub. 8 biti seçib oradan versiya çıxartmayıblar. Başa düşürsünüz nə demək istəyirəm? Burada o məntiq çox belə anormaldır. Yəni bu sualda həmən də imtahanda olsam başa düşərəm ki, bu adam deyini götürüb. Amma başa düşərəm ki, bu adam problemli sual yazıb. Bu adam səhvdir. Bu imtahan abıra çıxartılası, yəni sualı ola bilməzdi. Əgər bu sual olsaydı, yaxşı sual deyil, doğrudan pis sualdır. Uşaqlar, devam edirik. Deyir ki, rəngdən o getdi. Verilmiş mətnin 32 simvolluq bir əlifbada kodlaşdırıldı. Bu da minimal kodlaşdırıldığı söz olmalıdır. Yenə də deyirəm. Bilərək. Ha, bir dəqiqə. Sözü müəyyən et. 32 simvolluq bir əlifbada. Yenə düzdür, düzdür. Minimal sözü olmalıydı. Ya 32 simvol üçün mən ən azı 5 bit götürə biləcəm çünki. Yəni burada yerinə qoysanız n bitin sizdə 5 bit gələcək. 5 bit gələndə ya yəni mənim neçə dənə simvolum? Mənim neçə dənə 5 bitlik simvolum 40 bit əmələ gətirir. Yəni məntiq bu dəqiqə budur. K-ya vuranda K bərabərdir 8. Deməli 8 dənə simvol olan söz 2 4 6 yox bu 7 çıxdı. 2 4 6 bu getdi. 2 4 6 8. Çünki bu daha uzun görünür məncə. 2, 4, 6, bu uzundur. 2, 4, 6, 7 diyor. Bu da düz gelmedi. Y variantı, 7, 7. 8. Niye xətt çektim? Özüm de bilmedim. Tamam. İndi buna bakırıq. 64 simvolluq əlifbada. Buradan 6 bit çıxır. Yenə də deyirəm, minimal sözü yazılmalıydı burada. Ən azı texniki dili biraz qorumaq lazımdır. İnformasiya həcmi nə qədər olar? 1, 2, 3, 4, 5, 6, 7, 8, 9. 9 simvol var. Hər biri 6 bitsə də ümumi informasiya həcmi 54 bit olacaq. Yəni bu tip suallarda bir əlifbaya baxırsınız. Əlifba sözü varsa əlifbadan bit əmələ gətirəcəksiniz. Yəni bu say deməkdir sizdə. Əlifba müxtəlif vəziyyətlərdir çünki. Bu saydır. Saydan bitə keçəcəksiniz. Bitdən informasiya miqdarı hesablanır. Tamam mı? Çətin deyil də bu. İndi keçirik burada. Neçə dəqiqə çəkilib bu video? 27 dəqiqə. Daha sürətli getməyə çalışaq ki, çox uzanmasın. Raster tipli proqramlar Paint olanları götürürsünüz. İndi geriyə qalanda belə bir şey var. Sizə bunu deyim. Flash bizdə gah Adobe yazırlar, gah yazmırlar. Səhvən isə iki ölçülü vektor. Yəni iki ölçülü olmağı biraz ola bilər ki, dəyişsin. Amma məncə iki ölçülü deyil. Vektor grafik belə deyək ki, redaktorda burada elə götürülür bizdə. Scansel GNU-nun açıq qaynaq kodlu vektorudur. Inkscape də bizdə açıq qaynaq kodludur. Adobe Illustrator və CorelDRAW bu alternativdir. Yəni bunlar bizdə nədir? Vektorlardır. Bunlar bizdə olacaq 1, 4. Yəni bu paintləri bir şey yadda saxlayım. Paint adında paint olanlardır. Sonra Photoshop'dur. GIMP'dir. Bunlar sizə rastırdı. Tamam mı? Yəni siz onları yadda saxlayın. İndi buradan gedək. Birinci simvoldan fərqlənmə var. Deməli, I ilə başlayıb. I 7 deyil bizdə orada. Bu getdi. Fərqlənmə bizdə üçüncü simvolda olacaq. Üçüncü simvol F-dir. F-i tapdıq. O da 3-dür. Üçüncü simvol nə? 3 deyilmiş. 4 imiş üzüstü. Dördüncü simvolu O-dur. O da bizdə 2-dir. Yaxşı 3 vermiyib. 2 olanı götürdü. Bunlar getdi. Bu tip suallarda yani ne demek istiyor? Deyir ki buradaki yani bak buradaki her bir harf burada tapılır ve onun karşılığı yani üstündeki karşılığı da karşılığı ile əvəzlənir. Əvəzlənmiş variantda biz neyle rastlaşırıq? Aslında avtomatik olarak siz görürsünüz ki bir götür tapsaydık da mesela K'nı götürəndə bu da 6'dır, düzdür, bu da 6'dır. Yani onu görebiliriz. Keçək 23'e. Deyir raster grafik redaktörleri seçin. Paint olanları avtomatik götürün. Avtomatik yani uzatmayın. Paint, paint, paint. 1, 3, 6. Cevap çıxdı deyə çox da uzatma. Freehand vektordur, vektordur, vektordur. Tamam.
Burada elə də uzatmanın adı yoxdur. Bunları yadda saxlaya bilərsiniz vektör hissələr ki, ola bilər imtihanat üçün. Hansı raster, grafik, failin ad, genişlənməsi ola bilər. Bu hərəkətlidir, bu fotoaparatdan çəkiləndir, bu da kompüterda, bitmapdə bizdə. Bunlar üçü də rasterdir. Burada, yəni burada qeyd eləmədiklərimdən, PNG də bizdə rasterdir. Bu bizdə PowerPoint-dən təqdimat formatıdır, video formatıdır. Multimedia gedir də, yəni bunlar. Multimedia formatlar ki, MPG, yəni normalda multimedia kimi ola bilər səs faylı olsun, görüntü olmasın içində. Çünki container formatlardır bunlar. Səs və görüntünü saxlaya bilirlər. Amma ümumilikdə yəni görüntünü saxlaya bilirlər də. Normalda ona görə multimedia demək daha düzgündür, video deməkdənsə. TIFF, bu bizdə Excel-in yeni formatıdır. Excel-da nə cür gedir, dayalıq bunların adları. Hə, cədvəl redaktorları üçün, belə deyək ki, sheet-in fayl formasıdır. Bu da bizdə document, yəni mətn prosesorunun, yəni Microsoft Word-ün avtomatik yadda saxladığı format bu dəqiqə docx-dir. Yəni bu x hissəsi bu yenilərdən gəlir. Və yəni köhnələrdə doclarda idi. Bunları, hə, jpg-də, jpeg format da var. Jpeg. Bu da bizdə rastırdı. Bunlar geri, GIF məsələn hərəkət edildi, onun hərəkətli şəkillərdir. Oynayan şəkillər falan olur. ODG, Open Document Graphic, bu bizdə vektordur, vektordur. Özdən bu rastırdı, bu vektordur, rastırdır. Bu ümumiyyətcə protokoldur, aidiyyatı yoxdur bura. MID-də, MIDI-də, bunların bir dənə sizə bir şey deyim ki, bax, belə bir vəziyyəti var da. Elə bilin ki, bu musiqi faylı deyəndə çox belə başa düşürük də, yəni üstünə kliklədim, oradan səs çıxacaq. Amma bunlarda, məsələn, Python üçün və s. modullar da var, musiqi yazmaq üçündür. Səs saxlamır içində, yəni necə deyim, üstünə klikləyəndə səs çıxmır. Onun içərisində o çıxmalı olan səsin kod hissəsi olur. Ona uyğun musiqinin o bir formatında bir şey yaradılır. Bilmən, başa düşdüz yox. Yəni, belə düşünün də, konularda zatda olur, qabaqlarına bir dənə şiti qoyurlar, məsələn, skripkaçılar, pianistlər və s. ki, orada notlar olur, o nota baxıb çalır. Bu o, not kimi o, səsin, nə səsi çıxmalıdır, onun yerləşdiyi yer ki, ona baxıb səsin çıxan bir dənə versiyasını qururlar. Fikir çatdıra bilirəm. Yəni, bu musiqi faylı xarici mənbələrdə də götürürlər ki, musiqi fayl formatda, amma yəni, biraz fərqlidir, yəni üstündən səs çıxmır bunlarda, belə deyək, midi də ola bilər. Biraz mübahisə mövzusu əslində ki, məncə dəstikdə var mı, ona əmin deyiləm, amma olmasa daha yaxşıdır. İndi keçək bura, RGB modelində, ümumiyyəcə red, green, blue deməkdir bu. Red, green, green, blue, bu da göy, qırmızı, göy. Bir dəqiqə. Qırmızı, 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 yaşıl, yaşıl, göy. Göy, yaşıl, qırmızı və qırmızı, yaşıl, təsdən veriblər, olsun. Olsun. Ağ, qara, buna ümumiyyətcə monoxrom bir bitlən deyirlər. Monoxrom bir bitləndir bu, bir bitli monoxromdur bu. Ağqara əslində qalanda bizdə grayscale olaraq keçir. Bu sırf monoxrom bir bitlikdir. Ağqara raster təsvirin informasiya həcmi baytdır. Bu bir bitlik götürüldüyünə görə 2 dənə say kimi 2 götürüləndə 2 burada minimum, yəni 2 dənə vəziyyət var da, minimum 2 üstəyindən gətirir burada ən bir bitlik çıxır da, fikir çatda bilər. Baytdır. Təsvir neçə pikseldən ibarətdir? Məsələ burasındadır ki, mənim K qədər bir pikselim var. Onların hər biri də bir bit. Belə deyək ki, yəni, hər birinin informasiya həcmi bir bitdir. Ümumilikdə 512 baytdır. Baytın yerinə də, yəni 1 bayt 8 bit olduğuna görə bunu yaza bilirəm. O zaman mən də buranı hesablayanda axırı 6 ilə qurtarmalıdır da. 2-ni 8-ə varanda uzatmam. Hə, cavab axırı 6 ilə qutaran 2 dənə variant olsa, bir damcı da hesablayardım. O ayrıdır. 6 ilə qutaran cavab çıxmayıbsa, bunu sual səhvimiş də, mən belə düşünürəm, yəqin ki, elə çıxır da. Grafik təsvir rəngçalarına malikdir. Bu rəngçalarına malikdir, deyib, tamam. Bu təsvirin rənglərinin sayını 256 dəfə azaldılarsa, yəni bu 214-dən, 212-dən
azaldırıqsa, yəni bölürük də 2 üstü 8-ə, deməli 2 üstü 4 qalır da, düzdür mü? Qrafik təsvirin həcmi necə dəyişir? Bu burdadır, bu da 2 üstü 12-dir. Məsələ burdadır ki, sizə bir şey deyək. Bu, biz hesablayanda əvvəl bu 12 bit nə idi? 12 bitə vurulur da, bu x-y ölçüsü var burada. Burada da x-y ölçüsünün demək istəyir 4 bitə vurulur. Amma yazmalı olduğu buydur. Qrafik təsvirin, rəng, palitasındakı rəng çalarlarının minimal kodlaşdırılması. Heç olmuyor sözləri yazardı və qeyd eləyərdi ki, qrafik təsvirin çevrilməsindəki dəyişiklik sadəcə budur, başqa bir şey yoxdur. Bəlkə bu x-y də dəyişir. Bu x-y dəyişirsə başqa bir şey olacaq. Buradakı dəyişmə bizə sadəcə 3 dəfə azalmadı gördüyünüz kimi. Bu artmadı, bu azalmadı. Diqqətli olun, axıra qədər oxuyun. Yəni 3 dəfəni görəndə belə deyək ki, çox qaçmayın. Məntiqi başa düşdüyüm məncə. Çünki magistr suallarında olur. N ölçüsü dəyişir, uzunluq ölçüsü dəyişir, nə bilim, onlar da dəyişə bilir də. Bir 3 səhifədən ibarət olan informasiyanın həcmi bu qədərdir. Hər səhifədəki informasiyanın həcmi özündən sonra gələn səhifədəki informasiyanın həcmindən 3 dəfə azdır. Yəni sonuncunu mən 9n götürsəm, əvvəlkini 3n, onun əvvəlkini n götürə bilərəm də. Düzdür, həmin məntiqlə. Düzdür. Hər səhifədəki informasiyanın həcmi özündən sonra gələndən 3 dəfə azdır. Ya da belə demək olar ki, özündən sonraki 3 dəfə çoxdur. Düzdür, o məntiqlə də gedə bilərsiniz. İndi deyir ki, ikinci, üçüncü səhifədə neçə simvol var? Yəni, bizdə belə bir dənə vəziyyət var ki, hər birindəki informasiya miqdarı, yəni simvolların eyni bir bitlə kodlaşdırıldığını düşünürük də. Deyək ki, K bitlə kodlanıb, düzdür. Burada N sayda simvol var. O məntiqlə baxanda deyir ki, informasiya həcmi nəyə görə? N sayda deməkdir, belə deyək də. Bunun içərisində bu K bit yazdıq. Bunun içərisində deyək ki, saya S yazacaq. Bu say budur. S vurulmuş, K bit eləyirik, düzdür mü? Bu N verir. Bu 3 dəfəsə deməli, o birində 3S-dir, o birində 9S-dir. Deməli, bunların informasiya həcmləri nisbəti, onların simvolları nisbəti ilə eyni gedir. Çünki fikir versəz, yəni düsturun özündə də bu sayla informasiya həcmi düz mütənasib asılıqdadır da. Başa düşürsünüz, nə demək istəyirəm? Yəni bu artanda bu da artır. İndi belə bir vəziyyətdə belə çıxıb. Bunları cəmləsəm, yəni 13n, 13n bərabərdir məndə 26, yəni 2 dənə 0 byte. N bərabərdir bizdə 2, 2 dənə 0 byte. Düzdür? İndi burdan bizdə nə tər? 2-ci və 3-cü səhifədə neçə simvol var? Yəni Unicode-da kodlaşdırılıb deyir hətta bu. Unicode-da kodlaşdırılıb. Onu tapacaq. İkinci və üçüncü səhifədə neçə simvol var deyil. Tamam. Yəni, bunu tapdıq biz. Onda ikinci səhifədə bizdə olacaq 600 byte və Unicode-a görə bizdə deməli 300 simvol var imiş. Niyəsini mən sizə deyim? Çünki Unicode-da bilirik ki, bunun K-sı 16 bitdir. Yəni, 2 byte-dir. Yəni, nəyi 2 byte-a vursam bu çıxar? Yəni, məntiqi belə düşünün. Neçə dənəsə simvol var? Hər biri 2 byte-dir. Və onlar 600 byte edir. Deməli, 300 simvol imiş də. Və o biri, yəni N budursa, 9N-dən 1800 eləyir byte. Deməli, bu da bizdə 900 imiş. Buradan. Yəni, deyirəm, bir də ifadə edeyim sizə. İnformasiya həcmi oradakı simvol sayının düz mütənasibdir. Yəni, biz bunu götürürüksə, ümumiyyətcə. Yəni, bir səhifənin deyək ki, informasiyasını tapmışıq. Bax, bunu tapandan sonra getmək olar deyək. Bunu tapdıq. Buradan tapırıq ki, bizdə 3N 600 byte-dir. 9N bizdə 1800 byte-dir. Tamam. Buradan da bilirsiniz ki, yəni, neçədən də Unicode simvolu 600 byte eləyir, neçədən Unicode simvolu? Çünki Unicode özü verir. Bayaq oxumamışdım Unicode-u. Burada deyir ki, rəng dərinliyi 256-ya bərabər. Rəng dərinliyi 256, rəng dərinliyi bit deməkdir, unutmayın. Olan rəngdən ibarət. Yəni, buradan belə çıxır ki, 256 bit. Rəng dərinliyi bitdi, unutmayın bunu. Olan nöqtədə ibarət qrafik təsvir yaradılmışdır. 256, bunun x ölçüsüdür. Bunu hesablayanda belədir, x ölçüsü var, y ölçüsü var, n biti var, bitdi. X ölçüsünü verir, y ölçüsünü verir. 256 bitini verir. Bu təsvirin rəng dərinliyi 16 indisə həcmi necə dəyişər? Bax, birinci bunu tapdıq, düzdürmü?
İndi renk dərinliyini sadece renk dərinliyi dəyişib deseydi, renk dərinliği 16'ya indirsə, yəni bu da 16'ya vurmuş olsaydı. Bu hissə eyni qalmış olsaydı. Necə dəyişərdi? Yəni bunu sadə bir yolla belə deyim. 208 var, 2 üstü 4 var, 2 üstü 4. Yəni 16'nın kvadratı 256 dəm də bilmirsinizsə də. Bizdə nə baş verir? 16 dəfə burada azalar olmalı deyil mi? Renk derinliği. 16'ya indirsek. Bu sağ səhvdir. Burada biz yani hesablayanda 16 dəfə azalıb da bu konkretdir. Ya bu da azalar söz olmalıdır. Bu iki tane versiya var, mən sizə deyim. Cavab D variantı ise azalardı. Onda renk derinliği yok da, burada renk... Ya konkret renk derinliği bizde color depth gedir da, o bizde bit demeyi. Böyle ifade edeyim de size. Baxın. User data desktop bu bir tane şekil götürürüm buradan. Bu mesela sadece bu da bir tane bakın. Bit depth yani bit derinliği de yani renk derinliği budur. Bunun ölçüleri var da high pixel'ından sonra horizontal resolution vesaire vertical resolution. Bunların ölçüleri var da. İsterseniz bir ölçüleri var ki. Mesela width. Yani en uzunluk ölçüsü var. Bir de bunun derinliği var. Fikir çatdırabilirim. Bunu belə de baxabilirsiniz. Ya da ki bunu necə deyim mən sizə. Baxın. Bu hissələrə biz gəlirik. Details hissəsinə gələndə. Burada da onu izləyə bilərsiniz. Gözünüzü de baxabilirsiniz. Bu 24 bitdir. Dərinlik deməkdir de bu. Məndə bu dərinliyi anlayışı avtomatik bitlə xarakterizə olunur. Başa düşürsünüz. Bu bitti. Birbaşa bitti. Buradan çıxmış lazım değil. Bu bitti. Ola bilər ki burada eğer D variantı ise bu artar yox azalardı. Renk dərinliyi söhbəti eləmirlərsə, yəni bu eləməyiblərsə, renk dərinliyi söhbəti. Palitasındakı renklərin sayı deyirsə, bu orada bizdə 8 bitlə götürüblər. Bunda 4 bitlə. Onda 2 dəfə azalardı. 2 variantdan hansısa orada yəni sualda səhvlik var, o mübahisə mövzusu deyil. Ya burada renk dərinliyi hissəsində səhv var, ya da ki burada səhv var. Ya variantda səhv var, ya orada ikisindən biri, onsuz da səhv 100% səhv. Təqdim olunmuş ikilik kod 16 simvollu əlifba ilə kodlaşılmış. Bu da yəni demək istədiyi, bunu ümumiyyətlə magistr suallarında çox görürük. 16 simvollu əlifba deyəndə, yəni əlifbanın minimal kodlaşdırılması yazmalıdır bu arada. Minimal kodlaşdırmada o da tutacaqsınız ki 4 bitdir, düzdür. Yəni o yenə də 16 kiçik bərabərdir. Minimum 2 üstü n. Buradan gələcəksiniz ki bu 4. Devam edirik. 4 bit nə deməkdir? Yəni soldan sağa doğru yox, sağdan sola doğru gedəcəksiniz ki götürüb bunu ayıracaqsınız. 2, 4, 2, 4, 2, 4, 2, 4. Ən bezdiyim sual tipini heç sevmirəm ama bu arada. Bu da bəzən soruşur ki, neçə müxtəlif simvol var, təkrarsız simvol var, təkrarlı simvol var, nə bilim nəsə. Əlifbası ilə hansı sözü düzəltmək olar? Biz burada indi nə edəcəyik? A, B, C şərləməsi eləyəcəyik sadəcə olaraq. Baxın. Bax, burada 3 dənə 1 var, sonu 0. Buna bir A deyirəm hələ ki. Bir dənə buna baxın. Bax, növbətdə 10-10 görürəm. Burada buna B deyirəm. Yəni bu A ilə eyni deyil. Buna baxıram. Nə A-dır, nə B-dir də. Buna C deyirəm avtomatikdə. Düzdür mü? 01 01. Yəni bu da 01 01 var deyə buna C deyirəm. 11 00 burada yox idi deyə D deyirəm. Bu da Y olur. Deməli məndə elə bir sözdür ki, ortası təkrarlı hərflərdir. Fikir çatdıra bilirəm nə demək istəyir. Neçə dənədir? 1 2 3 4 5 6 2 4 bu heç 2 4 2, 4, 2, 4, 6, 2, 4. Ümumiyyətcə heç bunu yazmasaq da olarmış ya. Ortası da eynidir. Yəni saymaqla bəzən olur həqiqətən. Uzatdıq.
Sayanda baxırsınız ki, maşallah maşallah hər ölçüdə veriblər. Mən olsam hamısını stabil eyni ölçüdə verərdim. Yəni çox-çox da qəşəng gedərdi. Hətta ortanı da eyni verərdim. Qıraqda sadəcə təkrarlanan başqa simvollar da qoyardım ki, qoy oradan aləm dəysin bir-birinə. Raster görüntüsünün çevrilməsi zamanı ümumi rəngçaları buradan, bu 100% orada rəngçaları yazmaq istəyiblər bəlkə də. Bura qədər azalıb ya da 16 dəfə azalar yazmaq istəyib. O bir qərar vermək lazımdır. 8'e kadar azalarsa. 8'e kadar yok. 16'dan 8'e azal. Ya 8'e kadar orada 9 da var, 17 de var. Mesela eve çatana kadar. Hem mesela değil. Bilirsiniz mi? Dil kaybeksiyası düzgün değil. Buradan bura. Bu ve palitradaki renklerin çaları yazılmalı. Bu tip suallar deysen sınavlarda vesaire görürük. O boyda iradlara bakmayarak yine de gelir. Yine de gelir. Demin o birinci keçirdiği sınavdakı o biabırçı sualları burada görmək adamın ürəyini ağrıdır. Yenə də bu buradan götürürük. Bizdə 12 bitdən bu 8 üçün 3 bitdi də düzdür. Burada 4 dəfə azalma var da. Azalarsa informasiya həcmi 12-dən 3-ə 4 dəfədir. 4 dəfə azalar. Burada problemimiz yoxdur mənə gəlir. Çox çox belə necə deyim? Sönük, doğrudan çox sönük. Yəni 3 ilin əziyyəti üçün işinədir bu suallar. Mətn faylının hər səhifəsində, yenə deyirəm, bu problemi yaradan məktəb dərsi deyil. Məktəb dərsi deyil. Mən qabağıma materialı pis qoysam, ondan necə yaxşı bir şey çıxardım? Keyfiyyətli materialdan keyfiyyətinə salınır da. Mətn faylının hər səhifəsində 32 sətr. Hər dediyinə görə, yəni səhifə sayı nədirsə də S, bilmirəm. Yəni 80 səhifədən deyil. Deməli 80-i vururam. Hər səhifəsində 32 sətir var. Deməli ümumiyyətcə 32 vurulmuş 80 sətir var. Hər sətrində 64 simvol var. Deməli bu qədər sətir var idi. Bu sətrin hər birində də bu qədər, sümumi bu qədər simvol var. Simvol sayını tapdım. ASCII-də kodlaşdırılıbsa 1 bayta vuracağam. Məsələ budur ki, 2-nin qüvvətinə gətirməyə çalışın hər zaman. Kilobaytla istəyir. Kilo bizdə nədir? Bax bunu unutmayın. Adi keçiddə kilo, keçiddə mega, keçiddə giga, keçiddə tera. Məncə bu qədər bəsdir. Və keçid sayını tapın bir dənə. Bax, bunun hər biri bir keçiddir. Və bu belə də keçid eləyə bilir. Aydındır? İndi buranı biraz belə götürək. Oradan gələcəm ki, mən nə demək istəyirəm. Birinci keçid sayını tapmaq lazımdır. Və salam. Biz indi adidəyik. Heç nə yoxdur. Bura gəlmək istəyirik. Mənim keçidim n bərabərdir 1. Və keçidlərin hər biri 2 üstündə 10 vurulmuş n-dir. Deməli, mən 2 üstündə 10 keçid eləyəcəm. Vurmadır, bölmədir, nə cür bilirəm mən onu? A yazıram, burada da A yazıram. Mən nə edirəm? Adidən buraya, yəni bu balacadan böyüyə doğru artım. Balacadan böyüyə keçəcəm. A'nı burada ifadə eləmək istəyəndə budur. Deməli, mən buradan keçid üçün bölmə işlərim. Sadəcə bunu belə eləyirəm mən. A'nın yarısı da o. Deməli, mən bölmə işlədəcəm. Bölmə işlədəcəmsə, bu mənfi ilə olacaq da, düzdür. Onda, yəni məndə adi bərabərdir 2 üstündə mənfi 10 kilo deməkdir. Mən bunu bu cür əlaqələndirirəm də. İndi mən bu 2 üstü 10-u görürəm mi burada? Bu məndə 2 üstü 5-dir. Düzdür. Bu da 2 üstü 6-dır. Düzdür. Onda hələ bu 160 vurulmuş 2 üstü 10. Bu adisidir də. Düzdür mü? 2 üstü 10. Deməli bunu götürməliyəm mən. 2 üstü minus 10 kiloya vurmalıyam ki. Yəni bu kilo adi deməkdir. Heç bir təsir olmasın orada. Oradan da bunlar gedəndə 160, burada da baytı, öz baytıdır bu. 160 kilo bayt. Buradan cavab qurtarır. Çətindir mi? Məncə deyil. İndi növbəti suala keçək. 34. Mətn faylının hər bir səhifəsində səhifə sayını verir. Hər səhifəsində 32 sətir var. Bayaq ki, məntiqdə 64 dənə simvol var. Unicode-da kodlaşdırılıbsa 2 bayta vurub. Bayaq ki, ilə eynidirsə, onda 320 çıxmalıdır burada cavab. Çünki məncə 32 sətir deyirdi. Burada da eyni qaydanı tətbiq eləyəsiniz ki, adidən keçəndə 210 kilo. Yəni bunu yerinə qoysanız heç nə dəyişməyəcək adi bir yerdə. Yəni belə deyək də. Haradasa bunu qoysanız heç nə dəyişmir bu sistemdə. Sizə posta kilo lazımdır. Düzdür, bayt var. Baytı yazıram. Burada 2 üstü, yəni hesablayanda, məsələn, bunu vuranda 2 üstü 12 eləyəcəkdi. Durub, yəni 2 üstü mənfi 10 kilo yazsanız heç nə dəyişmir burada. Bu da bununla gedəndən sonra 2 üstü 2, 4 eləyir. Oradan da 320 çıxardasınız. Başa düşdünüz nə demək istəyirəm? Yəni 210 kilo heç nədir, yəni bir deməkdir. Heç nəyi dəyişmir. Orada qoymaq, onsuz da vuruq deməkdir onların hamısı.
Ölçüsü bu kadar piksel olan grafik tasvir 216 sayıda renkle kodlaştırılıb. 216 sayıda renkle kodlaştırılıb. Bu da problemsiz nədir? Minimal kodlaştırılıb sözler işlemi, ama məsələ minimal həll olunur. Biraz axırlarda ustadan tərcümə məsələləri var. Onlarda biraz qəşəng çıxıb həllər. Çünki tərcümədir, yəni özləri yazmayıblar. Biraz səviyyəli alınıb. Bu təsvirin həcmi kilobaytla hesablayın. Ölçüsü, bunun x ölçüsüdür, bu y ölçüsüdür, tamam mı? Bu da demək istəyir ki, rənglə kodlaşdırılıbsa, yəni bu onun rənglərin sayıdır. Şüşürsünüz, müxtəlif rənglərin sayı mənasında demək istəyir. Oradan da hesablayanda 16 biti çıxardırız ki, rənglərin niyə budur? Bunu 16 bitə vurmaq lazımdır, kilobaytla istəyir məndə. Və yaxud da deyir ki, 200-dür, mənfi 10, orada megasınız adında buradan tənzimləyə bilərsiniz. Bu da kilo eləyir. Düzdür, bu da yerinə qoyanda biz nə görəcəyik? 256-nı mən 208 vurmuş, 208 vurmuş, 16 biti də 204 bit yazdım. Və bitdən bayta keçid üçün, hətta bitdən bayta keçidmə sistemində deyim sizə ki, biz dedik ki, 8 bit bərabərdir 1 baytdır. Əslində bu 203 bit 1 baytdır da bizdə. Düzdür? Yəni burada bit yazaq. Düzdür mü? Yəni bitin yerinə mən rahatlıqla yaza bilərim. 200 mənfi 3 bayt. Düzdür? İndi onu belə eləyəcəyik ki, 200 buradan neçə eləyir? 16, 20. Bitin yerinə. Ümumiyyətlə, kilonu birinci yaza bilərik biz. 200 mənfi 10. Və bu bitin yerinə də bu 200 mənfi 3 yaza bilərik. Kilo bayt. Yəni bu kilo bundandır, bu da bundandır. 13-ü buradan çıxandı 207 kilo bayt eləyir. O da 128 Y variantı. Kilo bayt. Biraz qarışıq gələ bilər ki, məsələn, biraz üstünü işləyəndə öyrəşəsiz. Yaxşı, kiçikdən böyüyü öyrəndik, böyükdən kiçiyə nə cürdür? Eyni məntiqlə götürürsünüz ki, belə baxanda, böyükdən kiçiyə keçəcəm. Bu A-ya nə etməliyəm belə? Deməli, orada müsbətdir, yəni 200-dür, belə deyim də, 200-dür 10, sizdə kilo deməkdir onda. Yəni, kilo yerinə 210 yaza bilərsiniz, o demək. Adiyə keçid üçün, yəni bu vurmadır, vurma işlətməlisin. 210 olsa sizdə keçiddir, adi və kilo arasında. 210 keçiddir. Ya böləcəksiniz, ya vuracaqsınız. O vurub bölməni o göstərdiyim taktika ilə tapmaq olur. İndi keçirik. 30. Bu da 100. Bir dəqiqə. 128 tapdıq da orada düzdür. 35-i qutardıq. 36. Ölçülü piksel qrafik təsvirin informasiya həcmi bu qədərdir. Deməli, biz hansısa n bitə vurulub bu. 207 vurulmuş. 207. Bunlar 207-dir. Vurulmuş bir n bit var. Bu nəticəsində də 32-ni 205 yazıram, kilo 210 deməkdir, onsuz da adidən keçirdəcəyik də, üzr istəyirəm, kilodan adiyə, yəni heç nə yazmamaq deməkdir o. Bunu yazacaq, baytın da yerində 203 bit yazacam, da mi? Düzdür, bunlar eyni sistemdə olsun deyək. 214 buradadır, vurulmuş n bit, bu suallardan tanış gəlir. 218 bit, ya da bu tipdə çox işləmişik deyə tanış gəlir. 204 bit, o da bərabərdir. 16 bit. Burayla da qutardı mı? Yox. Ən çox neçə rəng olar? Yenə də eyni problem çıxır. 215-də gəlinmiş. 1-dən 216-ya. Bütün rənglər ola bilər. Məsələ buradadır ki, burada yəni, bu aralıqda başqa rəng yoxdur deyə bu sual heç olmaya düzdür. Heç olmaya. O birlərdə bir də göz cavab variantı ikisi də uyğun gəlir. Ola bilər yazılıb deyə. Hə, cavab variantlarının hansı ola bilər? Hə, onda bu düzdür. Hansıdır demək problemdir. Hansı ola bilər ehtimal verirsən ki, çünki çoxundan birini götürürük biz. Ölçüsü AB piksel olan monokrom deyəndə bizdə 1 bit deməkdir. Bunu yadda saxlayın. Monokromdan başqa bizdə high color var. High color. O bizdə 16 bitdir. Sonra sizdə RGB var. RGB. Bu true color-ın RGB-si kimi qəbul elədiklərinə görə 24 bitdir. True color deyəndə yenə də bunu bu cür götürürlər. True color-ın bir forması var, amma kitabda true color olaraq götürməyiblər niyəsə onu. CMYK-nın 32 bitdiyi var. Magistr proqramında buna da true color yazılır qabağına. Amma abituriyent proqramında yazmayıblar bunu. Nəsə, bura gəlirik. Monokrom 1 bit. Bu bizdə 1 bitdir. Təsvirin informasiya həcmi 2 kilobayt olarsa. Mən bilmirəm də, A-nı, B-ni bir-birinə vurdam, buradan da bir bitə vuram. Aşağıdakilərdən aslında bərabər ola bilər. İndi bir şey göstərəcəm sizə.
2 kilobaytta bu 1 bitti de. Düzdür. 2 kilobaytta 2 olmuş. K'nın yerine adisini yazmam 10. Byte'ın yerine de yani bit'e çevirmeliyim ki. Sağ solu beraber eləməyə çalışıram ben. Buradan mən tapıram ki A olmuş B sonda 2 üstü 14 eləyir. 2 üstü 14. Burada 2 üstü 10, 2 üstü 10 dursa o biri el eləməli ki tənzimləsin 2 üstü 14 çıxmağına. Böylece 2 üstü 19 ümumilikdə bu deyil. 2 üstü 7, 2 üstü 8, 2 üstü 15 eləyir. Bu deyil. 2 üstü 5, 2 üstü 10 deyil. 2 üstü 9, 2 üstü 8, 2 üstü 17 deyil. 2 üstü 8, 2 üstü 6 bu da. Ya bu ola bilər. Hansı ola bilər deyəndə. Ya, konkret deyil de hansıdır demək düzgün deyil. Yani bu vəziyyətdə 214-də mənə gətirə biləcək ölçülər çoxdur. Dəhşət çoxdur hətta. Onlardan birisi budur. Belə demək mümkünsə. İndi dəhşət çox deyəndə o 2-nin versiyaları alınacaq da. 2 vurulmuş, məsələn, 2 üstü 11 ola bilər. 2 vurmuş 2 üstü 12 ola bilər. Veya tersine ola bilər. 2 üstü 11, 2 üstü 11 ne? 2 vurmuş 2 üstü 13 var. 2 üstü 13 vurmuş 2 var. Yani onun karşı variantları da var ki. Yani az değil bunlar. 37'ni kurtardık. 38, 39, 40'da dayanacağız inşallah. Grafik təsviri noktadan ibarətdir ve true color RGB göz. Burada belə veriblər. Renk palitasında renklenmişdir. RGB bizde nədir? 24 bit. O da hardan gəlir? A, G, B. Hər birinə 8 bit ayrılıb deyə. Ümumilikdə hesablayanda görəsiz 3 dənə 8, 24 eləyir. Grafik təsvirinin informasiyasını kilobaytla hesablayın. Bunu birinci götürürük ki 2 üstü 8 var, 2 üstü 9 olmuş. 24 bit byte istəyir deyə birbaşa 3 byte yazacağım. Bura bu 3 byte. Avtomatik buradan mənim aldığım 203 vurulmuş 217. Hatta bunu da parçalayaq da. 2 üstü 7. Onu buradan belə eləyək də. 3 vurulmuş 2 üstü 7 vurulmuş 2 üstü 10. Kiloya keçirmek için mənfi 2 üstü 10 KB. Oradan da alınır. 2 üstü 7 bizdə 128. 8 ilə qurtarır B. Bu axırı 4 ilə qurtaran olmalıdır da. B variantı. Başqa elə cavab da yoxdur onsuz da. Düzdür. Keçdi. 39A. Palitrasında 128 rəng olan qrafik təsvirin informasiya həcmi bu qədər. Palitra dediyinə görə rəng sayı, yəni dərinlik bitdi. Bunları da biz say olaraq götürürük. Buradan 8 bit çıxır. Unutmayaq. Grafik təsvirin informasiya həcmi bu qədərdir. Təsvirin ölçüləri aşağıdakılardan hansı ola bilər? Deyək, x-y ölçüsü axtarırıq. Burada 8 bitə vurulmuş vəziyyətdədir. Bu 8 bitin yerinə də byte yazaq. XY vurulmuş byte 1 byte. Avtomatik burada 128 vurulmuş 2 üstü 10 byte'dır. Düzdür. Bu da 2 üstü 17 byte eləyir. Yani buradan yenə 2 üstü 17'ni axtaracaq ki, bu 9, 10 eləmir. 9'un üstüne 8. Yəqin ki, burada 3 vurulmuş nəsə var bunun içində. Bu getdi. 210, 18 var burada. 8. 3 olmuş nəsə var getdi. 3 var da hiç sayısız. Biz siz ne vardan? 15 de 7 ile 8. Bu da 6 da 3'e bölünür. Deməli, içerisinde 3 vurğu var onun. Eğer renk dərinliği 9 bit olarsa, eğer deyir renk dərinliği 9 bit olarsa, bak görsün renk dərinliği bitti. Deməli, o sual səhvmiş. Mən nasıl o sualı çox ilişdimi? Paritasındaki renklerin maksimal sayı neçə ola bilər yazmalıdır. 9 bitdə 512 ama hardan başlayıb? 257'den başlayıb bura qədər. Maksimal sayı. Eğer ki məndə sistem 257 renkli palitradadırsa. Bilirsinizmi? Bit palitranı yaratmır. Palitraya göre bit yaranır. Başka bir sözünüz ne demek istedim? Götürüp bunu bu tip suallar koymak mən acizliyi anlayıram. Başka bir şey değil. Bunu koymadı o varianta. Ay yoldaş koyma. Bunu koymadı o varianta. Koyma onu. Başa düşürəm mi? Yani imtahanda olsam ben de götürürüm bunu ki cevap düz çıksın diye. Koyma da bak qıraq bir şey koydu. 512 koyma 513 koy variantlara. 512 neydi? 511 koyma 513 koy. 520, 557 koymadı o da. Məcburdur. Vallahi deyirəm ayıbdır. Allah'ın da olsun ayıbdır. Ya özünüz bir dənə məntiqlə fikirləşin. Sizin əgər cibinizdə ya da ki yaşadığınız binanı götürün. Özü de olar deyir, ola bilər de yox deyir, maksimal sayı. Bak fikirləşin ki, sizin yaşadığınız bina, 9 mərtəbəli binadır.
Bak bir tane nümunə verim oradan başa düşəsiz mən düzəm yoxsa səhvəm. Bak olar yazıb da bir tane burada diqqətlə baxaq maksimal sayı neçə olar. Baba bir tane bak bu hissəni mən saxlayacağam. Maksimal sayı neçə olar. Bitdən oraya gətirəcəm söhbəti sizə. Fikirləşin ki 9 mərtəbəli bir tane binada qalırıq. 9 mərtəbə var. Bizdən tələb eləyir ki məsəl üçün də mərtəbələrin hər bir mərtəbəni kodlaşdırmaq tələb olunur. Və bunun üçün minimal neçə bit tələb olunur da bu mərtəbələri ümumilikdə, yəni ayrı-ayrılıqda kodlaşdırmağa minimal neçə bit tələb olunur. O zaman 3 yox 4 bit sizdə tələb olunacaq. Çünki 9 dənə mərtəbə var, mərtəbə sayı. Burada gətirib siz minimalı yazsanız 200 dənə, oradan çıxardacaqsınız ki, burada 4 bitdir. İndi mən sizə sual verirəm, sadə bir sual verirəm. Mənim yaşadığım binanın mərtəbələrini ayrı-ayrı kodlaşdırmaq üçün minimal 4 bitin tələb olunduğu məlumdursa, mənim yaşadığım binanın maksimal mərtəbə sayı neçədir, neçə olar? Mən binam konkret 9 mərtəbəlidir də, yəni neçədir maksimal burada, neçə olar? Qəribə çıxmır, yəni bina konkret 9 mərtəbəlidir, bunun 10-cu mərtəbəsi 11-12 yoxdur, neçə olar? Bu binadan bura gəlinib də, bu bitə görə mənim binamı tikməyiblər ki. Deməyiblər ki, qardaş, binadakı mərtəbələr 4 bitdən kodlanacaq. Daha tikməyə başlayın. Elə olmayıb ki bu. Fikri çatdıra bilirəm nə demək istəyirəm. Yəni, ciddi problem var burada. Yoxa nəhlət, yaxşı şərtdə problem çıxır. Variant elə qoyulmalı ki, bu aralığa düşən bir şey olmasın da. Bunu qoyanlar bu ağıl oyunu oynuyor sanki. Daha diqqətli uşağın fikirləşməyini və s. Sənin məntiqin səhvdir. Bu qədər, yəni çox da uzatmayaq. İnşallah ki, xeyirli uğurlu olar. Gələn videolarda görüşmək üzrə. Sağ olun, salamat qalın. Hələlik.